İslam aləmi üzümüzə gələn həftə Qurban Bayramına hazırlaşır. Ölkəmizdə də hazırlıqlar ötən həftədən başladı. Ötən ilə müqayisədə bu il qurbanlıq heyvanların qiymətində cüzi bahalaşma var. Artıq ölkə üzrə kəsim və satış məntəqələri də müəyyən edilib. Ötən ilki Qurban Bayramında bu quzunun qiyməti nə qədir? Biz keçən ildə bu qiymət almışıq. 75 almışıq. Bir ildə 75. Keçən ildə qiymət oynayır. Keçən ildə bu quzu 240 manat, indi olub 270 manat. Alışla biraz bahatlıq. Bəli, mən niyyət qurbanıdır. Qurban ona görə indi gəlmişim niyyət qurbanımızı almağa. İnşallah Qurban Bayramında yenə gəlib alacağıq. Qurban Bayramına sayılı günlər qaldı. Demək olar ki, bir çox vətəndaşlar bayram hazırlıqlarına başlayıblar. Sizin kiloqramı neçədir? Mən özüm 17 manata satıram kilosu. Bundan mən neçə alırsan? Bilmem, görək alır edəcəm də. Heyvan aldınız, nə qədər pul verdiniz? Biri neçəyə düşdü? Deməli 3 dənə yox. 7 dənə vurdum maşının bagajına. 200-220 manat. Qurban kəsiləcək heyvanların satışa həyata keçirilən yerlərdə də zamlanma yaşanır. Qiymətlərdə isə ötən illə müqayisədə diri heyvanın 8-sində 2 manat artım var. Belə qalxmır, belə qiymət demək olar ki, elə az qalxar. Çox qalxmır. Əsasən ötən illə müqayisədə nə qədər qiymət artımı var diri çəkilə? Diri çəkilə 1 manat. Qiyməti nə qədər? Diri çəkilə 70 manat. Qiyməti 490 manat, 500 manat. Keçirilən monitorinqlər zamanı Qida Təhlükəsizliyi Agentliyi bayram günlərində Respublika üzrə pərakəndə və topdan satış həyata keçiriləcək 138 məntəqənin fəaliyyətini qənaətbəxş hesab edib. Bu məntəqələrdən 80-də heyvanların kəsimi və satışı, 12 məntəqədə heyvanların kəsimi, 46 məntəqədə isə yalnız qurbanlıq heyvanların satışı mümkün olacaq. Hər il olduğu kimi bu ildə Qurban Bayramına bir gün qalmış polis tərəfindən Başkətəpi kənd və qəsəbələrdə yol kənarlarında qurbanlıq heyvanların satış və kəsimi məhdudlaşdırılacaq. Məqsəd? Əvvəlcədən müəyyən edilmiş satış və kəsim məntəqələrində qurbanlıq heyvanların satışını həyata keçirmək və bundan başqa bu kimi yerlərdə antisanitar vəziyyətin qarşısını almaqdır. Mən bildiyimə görə bu yol qırağındakı bazarları yığışdırırlar. Xəbərdarlıq olunub, nəsə edilməyib? Bizim yerimiz var içəridə satırıq, həyatımız var, burada həyatda satırıq. Niyə qoymurlar burada satmağa? Olmaz da deyir. Keçən ilə bu iki ildə nə qədər qiymət fərqi var? 2 manat. Biri çəkidə 2 manat. Çəkisində 2 manat. Necədir, indi alacaqsan yoxsa yox? Bəli. Gətirilən heyvanlar baytarlar yoxlamasından keçdikdən sonra satışa və kəsimə buraxılacaq. Gətirilən heyvanlar mütləq baytarlıq müayinəsindən keçiriləcək. Orada həm proseslər başlamamışdan öncə işin gedişində zərurət yarandıqda və hər günün sonunda dezinfeksiya işləri aparılacaq. Heyvanların müayinəsi və dezinfeksiya işlərinin aparılması Kənd Təsərrüfatı Nazirliyinin aidiyyət qurumları tərəfindən heyvan kəsilən yerlərdə, kommunal şərait olan yerlərdə dezinfeksiya işlərinin aparılması Səhiyyə Nazirliyinin aidiyyət qurumları tərəfindən həyata keçiriləcəkdir. Nəzərdə tutulan bu yerlərdən kənarda heyvanların toplanması, daşınması, kəsilməsi qeyri-qanuni hesab olunur və bunun çox ciddi zərərləri ola bilər. Həm bioloji təhlükəsizlik nöqteyi nəzərindən, həm yoluxan xəstəliklərin heyvanlar arasında yayılması nəzərindən, eyni zamanda İnsanlara da yoluxdura bilən zoonoz xəstəliklərin yayılması nöqteyi nəzərindən bu məsləhət görülür. Bu ildə bayram günlərində satışa çıxarılacaq qurbanlıq heyvanlar həm bölgələrdən gətirilir, həm də xarici ölkələrdən Azərbaycana ithal olunur. Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdiri Qalib Əbdüləliyevin sözlərinə görə, xaricdən ithal olunan heyvanların sağlamlıq üzrə sertifikatı təqdim edilməklə Azərbaycana buraxılır. Bu quzunun diri çəkisi 30 kiloqram, qiyməti isə 245 manatdır. Qurbanlıq üçün heyvan alanlar xaricdən gətirilmiş belə quzuların qiyməti ilə yanaşı onların xarici görkəminə görə də seçim edirlər. Heyvanlar ölkəyə gəldikdən sonra isə karantinə götürülür və onun sağlamlığı bir daha nəzarətdə saxlanılır. Müəyyən müddət heyvan, yəni ya kəsilənə qədər, ya yetişdiriləcəksə müəyyənləşdirilmiş dövrə qədər. Onu da qeyd edeyim ki, bu il daha bir yenilik tətbiq olunur ki, ithal olunan bütün iri buynuzlu heyvanlar identifikasiya vasitələrinin köməyi ilə mütləq identifikasiya ölkəmizdə tətbiq olunan identifikasiya sisteminə yerləşdirilir. Son təyinat nöqtəsinə qədər onun daşınması
saxlanması izlənir. Qurban bayramı onlar üçün iki qat bayramdır. Həm ticarət edir, həm də insanları razı salmağın məmnunluğunu yaşayırlar. Satış etmək üçün 14 ildir ki, hər il Qurban bayramında Şamaxdan paytaxta üz tuturlar. Yani bizim öz heyvanı alıb gətirir, yerindən vururuq özümüz. Bir var deyib kimdən salarıq? Bizim öz yerindən alıb, 20 qəpiyə aşağı eləyirik. Kiloyu neçə düşür? Elə bil biz kilo ilə, elə bil təxmini çəki ilə, elə bil 170 manata, 180 manata, 190 manata belə pis deyil. Almışsınız yoxsa razılaşacaqsınız? İndi danışıb razılaşacaqsınız. Qeyd edək ki, hər il Qurban bayramı günlərində paytaxtın bəzi ərazilərində təşkil edilmiş xüsusi satış və kəsim yerlərində həm qiymətlərə, həm də gigiyenik qaydalara Qida Təhlükəsizliyi Agentliyi və İqtisadiyyat Nazirliyinin əməkdaşları nəzarət edəcəklər. Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, xüsusi olaraq xəbərin statusu üçün.